51 ildir ki burada mən həyat sürürəm. 51 ildə yığdığımı bir saniyənin içində itirdim. Bir saniyənin içində. Ha, gəlirəm, həsrətlə baxıram evimə. Çıxıb gedirəm. Bu yaşda mən küçələrə düşmüşəm. Ölkədə günlərdir davam edən meşə yanğınlarının kəndlərə keçməsi əhaliyə ciddi ziyan vurub. Şabranın Dağbilici kəndində yaşayan Ağasıyevlər ailəsinin əmlakı, təsərrüfatı tamamilə məhv olub. Külək qalxdı, dərədən gəldi od. İkimiz də evin qabağında mallara su verirdik. İmkan eləyib evə girə bilmədik. Boğuldu yoldaşın. 3 aylıq danadan ötürü attı özünü keç olmasa onu götürüm. İkisi boğuldu. Qayıdıb evdən heç nə götürə bilmədik. Heç nə. Şəxsiyyət vəsiqəsindən tutmuş telefonlar, 5 dənə telefon. İkisi mənim, üçü onunki. Bu da ev telefonu, bu da ki o, nə bilim, nə deyirlər ona, internet deyirlər, nə deyirlər. Alt, üst, bu üst evləri başdan başa remont elətdirmişdim. Hamısın, birinci filəkəndən başladı, Allah dedi ki, heç yol verməyəcəm sizə ki, yuxarı çıxasınız. 1 ton 600 kilo taxılım bir kəndə yandı, 2 ton bir kəndə yandı. Ambar düzeltmişdi, 11 meşak un çekip getirmişdik, içeride yandı, hiç ne kalmadı. Gedirik, rayona oğlum gelip aparır, rayonda kalırım oğlanlarımızın yanında. Heyvanları bağlayırıq, hele burada da evde, həyətdə, çəpərdə bağlayırıq. Özel gelip yanlar bakırlar, məliyirlər balalar için. Heyvanlarım ikisidir, iki. 8 aylıq da cöngə kimi idilər, artıq böyüdü, qulluq eləmişdilər. Qucaqla, körpəni götürdüm qucağıma, attım özümü odun içindən bayra çıxdım, de yanım müəyyən qədər sifədim. O ikisi çıxmadı odun içindən, elə qucaqlarla bir-birini yanıblar, yerləri vardı, yanıblar. Bayram Ağasıyev deyir ki, Şabran rayon icra hakimiyyətindən onunla əlaqə saxlayaraq, dəyən bütün zərərin aqlaşdırılacağı və evin yenidən tikiləcəyi deyilib. İcra başçımız qeyd elədi ki, deməli, Bayram müəllim narahat olma, sənədləşdiriləcək, aqlaşdırılacaq. Bu ev necə var, tikiləcək elə burada. Mən də təşəkkürümü bildirdim. Sonra deputatımız da gəlmişdi, Sadıq müəllim, Qurban. O da gəlmişdi, o dedi ki, Bayram müəllim nə kömək olsa, kömək eləyəcək, narahat olma. O da yaxşı dinlədi bizi. Məhəllə bu şikayətləri Sadıq müəllimə də bildirdi. Mövlud Bəhmənov da təsərrüfatı yanğınlar nəticəsində zərər görənlərdəndir. Biz azıcık evləri qoruya bildik daha. Ki ev yanmasın, da ağacım bu tarafa ben. Böyle vurdu komşu həyətinə, güclü maşını çıxartdım buradan, içim açıb bıraktım, bıraktım, yanmasın da heyvan deyim. O şey benim gəlcim bizim başımıza geldi axırı. Sonra pajarlı maşın geldi, kim Allah kim bir olsun axırı ki, 8-9 dəfəyə bunu söndürdüler. Daha ne kadar daha kendi cemaatim kömək elədi, traktörle su getirdiler, bir de kendi orada su vardı, bir 4-5 ton su. Onun bak burada değil, bak burada bir günlük yarımız. Bunlar da o sene buradaydı, yani kendi içindeydiler. Çünkü bütün yangın bürümüştü buranı. 5-6 ev mesela yanırdı, töylesi, hayvan yanırdı. Bu momentte biz bir tanesi böyle o momentinde geldiler. İtirazı biraz, o gelene için biz hayırlı iş görmüştük burada. Bir de verilerin nazarından, arkada bir dövüşülen der yerde, derde böyle bir akılırsa, kabağını alabildik, evden yanmasınlar, işte. Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumatda qeyd edilir ki, Şabran rayonunda davam edən yanğınla bağlı artıq bir neçə kəndin əhalisi təxliyə olunub. Yanğının avqustun 15-də Şabran rayonunun Xəlfələr kəndində əkin sahəsində başladığı deyilir. Bundan sonra alovlar sürətlə rayonun Dağbilici, Mumlu, Zöhramlı kəndlərinə yayılıb.